İnnəllə-l-muʼminūna-llədin izə-dəkrə-llāhi wajalat qulūbuhum Yaxşı, hansı ayda dünyaya gəlib? İttifaqla Rabiul-Əwwalın, Rabiul-Əwwal da. Bu Rabiul-Əwwalın yani, bu 3-cü aydır. Aylar çərçivəsində 3-cü ay, Rabiul-Əwwal yadda saxlayın. Yani. Rabiul-Əwwalda Allah Rəsulu dünyaya gəlib, bu ittifaqlandır. İxtilaf günündədir. Bəzi amil bilir ki, ayın 1-i dünyaya gəlir. Rabiul-Əwwalın 1-ində. Bəzi deyir ki, 8-də. Bəzəri 10-nda deyir, bəzəri ayın 12-sində. Məşhur olan 12-dir, lakin zəifdir. İnsan artıq ən çox yayılan 12-dir, lakin bu zəifdir. İttifaq hamısı ittifaq edib ki, rabl-ul-avval də lakin hansı günündə ayin səsi bu yonda ixtilaf var. Bəzəri deyib ki, Ramazanda dünya, yəllahi ki bu şaz qöldür. Zəifdir şaz qöldür. Həm də Şeyx Əlbani Rəhiməhullah Səhih Sirə Nabaviya kitabında deyir ki, Bütün bu qövlələr hamısı isnatsız nəql olunub. Yəni birində 10-u, 12-sı və s. deyir, lakin birindən başqa ayın 8-ində doğulması. İmam Malik və bəziləri səhi isnadla gətiriblər ki, Muhammed ibn Cübeyr ibn Mutəm tabin olub. Onun sözünü nəql edir İmam Malik, yəni, səhi isnadla olan budur. Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbiüləvvəlin 8-ində dünyaya gəlib. Bu qövlər səsində ən səhi olanına yaxın olan budur, lakin hər bir halda ittifaq yoxdur. İxtifaq yoxdur. Şəhabən o İmaməmməd ibn Cübeyr ibn Mutəimən tabeəndir. Onun əsərində gətirir ki, o deyib ki, ay 8-idir. Səhih isnadla bir dənə budur. Qalanlar hamısı isnatsız gəlib. Biri, onu, 12-si belə. 12-si məşhur olsa da isnatsızdır. Lakin hər bəyəndir ki, ihtilaf var, dəqiq bir şey yoxdur. Amma bir onun birlik dəqiqliyi ilə birinci gün dünyaya gəlib, həftənin günləri çərçivəsində, aylardan da hansı ayda